Gəncədə gecə saatlarında yanğın hadisəsi olub. Ümumilikdə 3 obyektdə zərər dəyib, yanğına şimşək çaxmasının səbəb olduğu deyilir. Hadisə şəhərin Müseyib Bağırov küçəsində baş verib. Gecə saat 3 radələrində kafe qəfil yanmağa başlayıb. Hadisəyə ildırım çaxmasının səbəb olduğu deyilir. Gecə biz burada olmamışıq, obyek yanıb. Səhər saat 6-da bilmişik, zəng edib deyiblər, gəlmişik. Gələndə burada qıraqdan eşidənlər olub, bilirəm ki, şimşəkdən sonra başlayıb, 15 dəqiqə sonra yanğın olmağa, bilmirəm. Ehtimal olunur. Ehtimal elə olunur da, dərk bilmirəm, mən burada olmamışam, yəni. Əşyalarımız yanıb təmiz olacaq. Yanğın nəticəsində ümumi sahəsi 800 kvadrat metr olan 2 mərtəbəli obyektdə yerləşən kafe əşyaları ilə birlikdə yararsız vəziyyətə düşüb. Həmin obyektdə bitişik olan plastik ayna qapı sexi və gözəllik salonunun içərisindəki avadanlıqlara zərər dəyib. Heç bir qalmıdır. Heç bir qalmıdır. Nə qalmıdır? Kafe deyil, ayət yalala. Sonra bu ayna qapı şeydir, sexi deyil, o da qalmıdır. İndi də ki, bura bilməm, valla, bu nədir, sadə. Güya sadə üstə şimşək çaxında olur bu ayət. Təpura dəyir ki, aşağıda ağaç var. Bu bota ağacı yanıyor. Əraziyə Fövqəladə Hallar Nazirliyinin 6 yanğın söndürən maşını və canlı qüvvəsi cəlb olunub. Alovun yaxınlıqda olan digər obyektlərə keçməsinin qarşısı alınıb. Hadisənin hansı səbəbdən baş verdiyi aparılan araşdırmalardan sonra bilinəcək. Xəyalə Mürsəl, Səbinə Qurban, ARB Xəbər.